Sumqayıt Şəhər Olimpiya İdman Kompleksində Şəhər İcra Hakimiyyətinin təşəbbüsü, Gənclər və İdman Baş Dairəsinin təşkilatçılığı ilə məhəllə və mikrorayonlar arası üzgüçülük yarışı keçirildi. Yarışda az yaşlı və yeniyetmələr iştirak edirdilər. Yarışın keçirilməsində əsas məqsəd az yaşlılarda və yeniyetmələrdə idmana olan həvəsin artırılması və üzgüçülüyün inkişaf etdirilməsidir. Yarışa idmançıların ifasında Azərbaycan Respublikasının dövlət himni səsləndirilməsi ilə start verildi. Qeyd edək ki, Prezident İlham Əliyevin idman sahəsində həyata keçirdiyi siyasət Azərbaycanın idman ölkəsi kimi nüfuzunu xeyli artırıb. Bütün bunlar isə gənclərin sağlam ruhda tərbiyəsinə, respublikamızda idmanın kütləvləşməsinə xidmət edir. Azərbaycanın gənc nəsli dövlət qayğısı ilə əhatə olunub. Ölkəmizdə beynəlxalq səviyyəli yarışlar təşkil olunur. İdmançılarımız hər il idmanın müxtəlif növləri üzrə keçirilən Avropa dünya çempionlarında, Olimpiya oyunlarında uğurlu nəticələr göstərirlər. Dövlətimizin başçısı İlham Əliyevin bu yarışları izləməsi, idmançılarımıza mənəvi və maddi dəstək verməsi, onları ruhlandırır. Da vacib məqam kimi qeyd olunub. Azərbaycanın qısa müddətdə idman sahəsində əldə etdiyi nailiyyətlərin beynəlxalq idman təşkilatlarının diqqətindən yayınmayıb. Bunun bariz nümunəsi olaraq isə ölkəmiz üçün ən əlamətdar hadisə olan ölkəmizdə Bakı 2015 ilk Avropa oyunlarının keçirilməsi olub. İlk Avropa oyunlarının ölkəmizdə keçirilməsi ilə Azərbaycan bu mötəbər günü tarixə qızıl hərflərlə yazıb. Qeyd edək ki, müxtəlif növ üzrə üzgüçülük bacarıqlarını nümayiş etdirən yeniyetmələrin çıxışları çoxsaylı izləyicilərin marağına səbəb olub. Güclü mübarizə şəraitində keçən yarışın sonunda ilk 3 yeri tutan qaliblərə diplomlar və medallar təqdim edilib. Məlumat üçün bildirək ki, Sumqayıtda ilk dəfədir məhəllələr və mikrorayonlar arası üzgüçülük yarışı keçirilir və yarış 4 gün davam edəcək. Gülə Əlquliyeva, Elbrus İsmayılov, Dünya TV. Petrenko Maksim ikinci yerin sahibi.